Hər kəs salamlayıram dostlar, mən Real İsmailov sizə Kaliforniyadan salamlayıram. Bugünkü videoda mən Kaliforniyada sevdiyim tərəflər nələrdir, onları danışacağım və bu şəhərdə niyə yaşayıram, onu danışacağım. Qısa olaraq öz haqqımda məlumat verim. Real İsmailov 7 ildir ki, Kaliforniyanın Los Angeles şəhərində yaşayıram. Hal-hazırda videograf kimi, avtomobil videografı kimi fəaliyyət göstərirəm. Və keçə videoya. 5 dənə ən əsas səbəb özüm üçün burada qeyd eləmişəm. Arada bunu bu xədir danışacağım, yadından çıxmasın. Və bu videoda kimsə mənlə razılaşa bilər, kimsə mənlə razılaşmaya da bilər. Çünki buradakı tərəflər, xoşuma gələn tərəflər mənim şəxsi fikirlərimdir və şəxsi həyatımdakı olan təcrübələrimdir. Və bəzi məqamlar var ki, ümumi olaraq buradakı əhval ruhiyyəni mən sizə çatdırmaq istəyəcəm. Və bu video niyə mən çəkmə qərarında gəldim? 3 gün bundan qabaq mən canlı yayım açmışdım. Çox maraqlı canlı yayım oldu, maraqlı suallar var idi. Və bir maraqlı sual da o idi ki, Real Amerikada sevdiyin, Los Angeles'da sevdiyin tərəflər, ya Amerikada sevdiyin tərəflər yadından tam çıxıb, ümumi olaraq mənim bura haqqımda fikirlərimi, yaxşı fikirlərimi öyrənmək istəyirdi, izləyici. Və mən də danışdım, gördüm, mövzu həqiqətən də maraqlıdır. Özüm də danışa-danışa. Özümə də maraqlı gəldi və bu videonu çəkmək qərarına gəldim. Instagramda sual verdim ki, bəs belə bir video çəkəcəyim Amerikada sevdiyim tərəfləri. Bu haqda siz nə bilmək istəyirsiniz? Demək olar ki, 2-3 nəfər mövzu haqqında yazdı. Çox qalanları isə Amerikaya necə gələ bilərəm, viza necə ala bilərəm, orada tələbə kimi necə iş tapa bilərəm, orada filan işi görə bilərəmmi, orada hansı pulla nə iş görə bilərəm. Bu belə suallar gəldi. Təbii ki, bu sualların ünvanı mən deyiləm, dostlar. Bu sualların ünvanı Google-dur, vəkillərdir. Onlarla məsləhətləşə bilərsiniz. Mən heç kimi vəkili deyiləm və heç kimi də zəmanətlə bir sözü deyə bilmərəm ki, sən Cəbrə filan işi görə bilərsin. Yəni, belə bir söz yəqin ki, məndən gözləmirsiniz. Amma niyə o sual verirsiniz, o da mənim maraqlıdır. Mən hər şeyi bilmirəm və hər şeyi də bilə bilmərəm və hər kəsə də durub burada ağıl məsləhət verə bilmərəm. Amerikada iş tapmaq barəsində əgər qısa danışsaq, deyə bilərəm ki, Amerikada iş problemi yoxdur uşaqlar. Yəni, hər cürə iş var. Düzdür, COVID vaxtı işsizlik çoxaldı, ondan sonra iş yerləri boşaldı, ondan sonra işə adam çox götürdülər. İndi bazı krizis var, çox xəbərlərə baxırsınız, yəqin xəbəriniz var. Amma Amazon, Google, böyük şirkətlər, harası 10-12 minə yaxın səhvləməmişsə, işçiləri işdən çıxartdılar. Və biraz işsizlik var, amma yenə deyirəm, iş hər yerdə var burada, iş problemi yoxdur. Baxır, amma sən nə iş görürsən, nə iş görmək istəyirsən. Nəhayətdə, yaxşı işin bilən adama məncə hər yerdə iş var. Sadəcə sənin şəxsi fikrin ola bilər ki, sən Amerikada işləməksən, Azərbaycanda, yoxsa Avropada, o da sənin şəxsi seçimindir. Amma məncə yaxşı işi bilən adama hər yerdə iş var. Dediyim kimi, mən Kaliforniyanın Los Angeles şəhərində yaşayıram. Və burada ən çox sevdiyim və çoxların sevdiyi, çoxların üstün bildiyi buranın hava şəraitidir, buranın iqlimidir. Sakit okyan ətrafında, kənarında yerləşir. Hətta qış aylarında 20-25 dərəcəyə kimi isti ola bilir hava. Qar yağmır, yağışlar arada yağır. Düzdür, arada yağışsın, darıxır, çox yağmır, amma bu illər yaxşı ki, biraz çox yağdı. Buranın havasının həmişə belə günəşli olmağı bizi pozitiv saxlayır. İnsanlar pozitiv olur, agresiv olmurlar. İstədiyin vaxt çıxıb gəzə bilirsən, gündüz vaxtı gedib sahil ətrafında gəzib bir dənə kofi ilə, ailəmlə gəzəndə bu mən nə qədər əhval ruhiyyəmi qaldırır, həm ailəmin, həm özümün. Hətta sənin problemin belə olanda artıq ona çox əsəbləşə bilmirsən. Bu bilmirəm nə ilə bağlıdır. Son zamanlar, məsələn, işlərim yaxşılığı gətirməyəndə, nəsə bir problem də olanda ona əsəbləşmək əvəzinə sadəcə özümü sakitləşdirib, nəsə başımı başqa işlərlə qatıram. Çünki bəzi məsələlərin həlli doğrudan da bizdə olmur, amma çalışır nəsə özümüzü həlak eləyə onu həll eləmək üçün, amma görürsən ki, axırda səndən asılı bir şey deyil. Və deməyim odur ki, hava şəraiti, günəşin olmağı, iqlimi, sakit okyan ətrafında olmağı, bu mənə xoşum gəlir. Yəni, əvvəllər bilmirdim belə bir şərait var, amma gəlib yaşayandan sonra başa düşürəm ki, həqiqətən də bura yaxşı yerdir və müqayisə eləyəndə başqa şəhərlərlə, başqa ştatlara gedəndə, bura gələndə artıq
hissediyorum çünkü ben eve kaydıram. Deməli, bir buranın hava şəraiti xoşuma gəlir. İkincisi, burada iş imkanlarının çox olmağı. Və havaya görə də burada 12 ay hər cürə işi görmək olar. Çünki qış yox, qar yox, yollar bağlanmır. Günlərlə yağış yağıb hər yeri dayandırmır. Burada iş imkanları çoxdur və işləmə imkanları da çoxdur. Hər cürə işçin burada şərait var. Burada dövlət də sənlə bir işi olmur, sən bir iş quranda, milyon qazananda. Ümumi olaraq burada hər şey sistematik şəkildə qurulub ki, sən gəlib burada işləyib pul qazanıb vergi verəsən və ona görə də səndən çox işlər yoxdur. Sən əksinə olaraq imkanlar yaradır ki, işlər qurub vergi verəsən. Düzdür, vergi yuxarıdır. 27, 30, 35, 40, 50% kimi vergi verə bilirsən. Tək adamlar üçün daha çox çətindir, çünki çox vergi verirlər. Ailələr nə isə işdən tüşlərimizə sıyrılıb çıxa bilirlər. Amma ümumi olaraq vergi çoxdur. Düzdür, vergi haqqında danışmıram, amma qısa olaraq bunun haqqında sizə məlumat verdim. Düzdür, bəzi işlərdə sertifikat tələb olunur, bəzi işlərdə təcrübə tələb olunur, bəzi işlərdə ingilis dilini bilmək tələb olunur. Amma ümumi olaraq geniş götürsük, işləmək imkanlar çoxdur. Misal üçün, mən özümdən və ətrafımdan başa düşürəm ki, burada işsiz qalmaq sadəcə sənə öz seçimin ola bilər. Şirkət açmaq asandır. Dövlətlə çox problemi olmur. Sənəd üçün düzdür. Sənədlər üçün çox gedib gələ bilərsən və ya çox gözləyə bilərsən. Amma nəticədə sən kiməsə gedib rüşvət verib işi düzəltmirsən. Və bu da işin bir hissəsi olduğuna görə rahatdır. Sən gedib sabah bir restoran açsan, hər şey kitaba görə eləsən, heç kim sənə gəlib qapı sonradan döyüb deməyəcək ki, mənə filan qədər ver və qapını aç, içəri gir, işimi gör. Bu söhbət yoxdur burada. Onun görə biznes qurmaq, işləmək rahatdır. Amerikada bu işlər rahatdır. Üç, burada əvvəllər sevmədiyim, amma indi qədrim bildiyim buranın sürücülü mədəniyyətidir. Niyə? Ən axırıncı dəfə New York'a gedəndə mən başa düşdüm ki, burada əməlli başlı sürücülü mədəniyyəti var. Düzdür, Chicago'ya gedəndə də bunu biraz hiss edirdim. Orada da biraz maşını belə qərbə sürürlər. Baxmayaraq ki, Los Angeles immigrantlar şəhəridir. Burada hər ölkədən bura gələnlər var və hər gündə gəlməyə davam edir. Yollarda o qədər də problem yaşamırıq sürəndə. Hamısı necəsə adaptasiya olmağa çalışır. Buranın sürücülü vəsiqəsini almalısan və onu almalısından əvvəl həm test imtihanı verirsən, həm praktiki belə olaraq imtihan verirsən, hər ikisindən keçdin, sənə sürücülü vəsiqəsini verirlər və o vaxtda kimi desən, sadə qayda qanunlardır, onlara öyrənib riayət edirsən. Çünki polislə baş ağrıtmaq istəmirsən, sığorta ilə baş ağrıtmaq istəmirsən və ən əsası özünü təhlükəyə atmaq istəmirsən deyənə təbii olaraq qaydalara riayət edirsən və sən kimi hamı qaydalara riayət edir. Bəli, olur ki, xam sürücülər olur və aqressiv sürənlər olur, amma çox az. Çox az. Hər gün yolda onları görmürsən. Siqnal yolda bir-birinə heç kim vermir boş-boşuna. Hamı yol xətti ilə sürür. Heç kim yoluna girmir. Heç kim sarıda ola-ola keçib qırmızıda yolun ortasında dayanmır. Məsələn, mən Azərbaycanla müqayisə etməyi ümumiyyətlə sevmirəm Amerikanı və heç vaxt da etməmişəm. Amma burada üzr müqayisə eləmək istəyirəm. Çünki Azərbaycan bilir ki, sürücülü mədəniyyəti var, amma o qədər də yaxşı deyil. İnsanlar, bəli, yaxşıdır, xasiyyətləri yaxşıdır, qonaqpərvərdirlər, bizim millətimiz yaxşı millətdir. Amma bəzi şeylərdə bu görsənmir. O da biri yol mədəniyyəti. İnsanlar mədəni ola bilər, amma yolda nədəsə olur, bu mədəniyyət itir. Azərbaycanla buranı müqayisə edəndə görürsən ki, burada buranı demək olar ki, 40%, 60%, 40%, 50% immiqrantlardır, gəlmələrdir. Onlar nədəsə gəlib burada dili öyrənib, sürücülü vəsiqəsi alır, yolda heç bir maneə törətmədən, bütün qanunlara riayət edərək yolunda maşını sürə bilir. Amma Azərbaycanda biz bir-birimizin dilini başa düşə, bir-birimizi ən azından tanıya-tanıya, yenə də yollarda tıxacdır, yollarda bir-birimizin qabağını kəsirir, yollarda
Piyadadan çıkan adamlara yol vermir, üzerlerine kışkırır, maşın sürür, kimisi yolun kesirir, gelip kimisi maşınına elimizle vurup maşına ziyan vurur. Yani bu kimi hallar Azerbaycan'da çok olur ama burada teşvik olur, o da haberlerde çıkır, hemen adam da cezasını alır ama bizde ne dese bu bazıları yayın alabilir bu işte. Onun için müqayisə eləsəm, buranın sürücülü mədəniyyəti mənim xoşuma gəlir. 4. Buranın insanları və buranın mədəniyyəti. Ümumiyyətlə, qarışıq mədəniyyətlərdir. Təbii ki, dediyim kimi, imigrantlar çoxdur və qarışıq mədəniyyətlərdir. Amma nə desə, hamı bir-birinə mülayim davranır burada. Burada heç kimi agresiv danışmır heç kimlə. Bir, danışa bilməzlər. İki, danışanlar cəzasını alır. Üç, çox az hallarda mən Los Angeles'da bu, ümumiyyətlə Kaliforniyada bu halına rastlaşmışam. Və burada özümü həmişə rahat hiss edirəm. Dediyim kimi, bura imigrantlar çoxdur deyənə. Sən özünü imigrant kimi hiss eləmirsən burada. Sən özünü artıq bunlardan biri kimi özünü görməyə başlayırsan bir müddətdən sonra. Düzdür, təzə gələndə uyğunlaşmaq çətindir. Niyə? Dili bilmirsən. Hər cür mədəniyyət var. Fərqli yerdəsən, yeni həyata başlayırsan. Və bu səni haradasa biraz sıxa bilir. Bu mən özümdə bu olub deyə bilirəm bunları. Aylarla, illərlə bu proses davam edə bilər. Amma sonunda sən artıq düz yola çıxıb başa düşürsən ki, sən haradasan və uyğunlaşırsan bu cəmiyyətə, bu mədəniyyətə. Dediyim kimi, insanlar agresiv deyil, gülər üzdülər. Düzdür, bunların bəzən gülər üzdüyü, bunların bəzən səndən yolda qalıb danışmağı, salam verməyi, nəsə əynində olan bir paltanın xoşlarına gəlməyi sadəcə bir kompliment kimi olur, sadəcə bir danışıq, dialoq kimi olur. Yəni bu buna deyirlər fake smile, yəni süni gülüş də ola bilir. Amma sonunda sənə xoş gəlir. Və məncə bu da pis bir şey deyil. Azərbaycanda ancaq belə deyil. Azərbaycanda sən tanıdığın adam ancaq salam verə bilərsən, tanımadığın adam sənə salam versə, sənə qəribə gələcək, sən ona sual verə bilərsən ki, sən kimsə mənə salam verirsən, biz harasa tanışırıq, yoxsa yox. Burada isə sadəcə göz-gözə gəldin, hey, hay, keçdin. Sırada qalsan, burada sıra mədəniyyəti çox yaxşıdır, o da sevdiyim tərəflərdən biridir. Həkim sırasına girmir, heç bir yerdə, istəyir marketdə, istəyir maşında, istəyir hansısa bir idarəyə gedəndə, hər şey sırayındadır, hər şey gözləməyindədir. Sırada qalanda, misal üçün, sənə kimsə yaxınlaşa bilər ki, köynəyinin rəngi xoşuma gəlir, ya gözlərinin rəngi xoşuma gəlir, belə bir komplimentlər gələ bilər sənə. Bu da normaldır. O demək deyir ki, həmin adam səndən xoşu gəldi, həmin adam səndən nə isə çıxıb çöldə görüşmək istəyir. Sadəcə bu normal bir şeydir, hamı bir-birinə belə komplimentlər eləyir burada. Ya dediyim kimi, Azərbaycanda bunu gedib kiməsə desin, bir problem çıxar. Amma burada elədir, heç kim bunun problem kimi yox, sadəcə kompliment kimi qəbul edir və gülərək sağ ol deyir, sualına cavab verir. Xırda bir dialoq olur və dialoq orada da dayanır, qıtarır. Belə bir hadisə oyunları oldu, canlı yayında da bunu danışdım və sırada qalmışam, türkçdür, anası ilə, oğlan yoldaşı, bir də anası. Yaşlı qadındır, sıraya ortadan girmək istəyir və qız onu gördü və dala çəkdi ki, annə, burada bunu yapamazsın. Belə bir şey dedi. Onlar da bilmirlər mənim türkçə. Mən də başa düşürəm. Bunların danışırın. Və arvada başladı başlamaq ki, burada belə şey olmaz. Burada sıraya ortadan girə bilməzsən. Burada belə bir şeylər etsən, mədəniyyətsizlik sayılır. Kiməsə hörmətsizlik sayılır. Yəni, bura gələndə, bunları mən sizə deyirəm. Siz də yəqin bunları bura gələndə görəcəksiniz. Bir yerdə bəzi şeylər sizə qəribə gələcək, amma sonradan siz artıq bunlara öyrəşəcəksiniz. Sonra burada xoşum gəlir nədən? İnsanlar bir-birinə yaxşı kompliment eləyir və pisi demirlər sənə. Misal üçün, kimsə arıqlayıb, yoxsa arıqdır, yoxsa köçdür demək mədəniyyətsizdir. Amma bizdə onu çox rahat şəkildə deyirlər. Kimisə saçının çox olmağı, az olmağı, kimisə üzündə saqqalının çox olmağı, az olmağı, kimisə geyimi, kimisə geyindiyi tərz. Ümumiyyətlə, burada belə şey kompliment eləmirlər, demirlər, dillərinə gətirib demirlər ki, çoxdan da görsənmirsən, kökəlmirsən. Belə bir söz eşitməzsən burada. Ya da ki, saçımı niyə çox saxlamısan? Ged üzvü qırx. Ged saçımı qırxdı. Belə bir söz burada eşitmirsən. Nə böylərindən, nə özlərindən, nə də ki, ətrafındakı insanlardan.
Yəni burada heç kimə maraqlı deyil. Sən saçın çoxdur, üzün tüklüdür, nə bilim, arıqlamısan, kökəlmisən. Bu sənin şəxsi işindir, sənin özünsən. Onca bu haqda heç kim sənə kompliment vermir. Amma o yana canlı yayım açmışam. Ümumiyyətcə bizdə bu var. Gedərsən, axsaqqallardan, dayıdan, əmirdən kimsə deyər ki, cavan oğlansa üzündə niyə saqqal saxlamışsan? Ged üzvü qırx, ayıbdır. Yəni niyə ayıb olsun da? Yəni burada nə var ki? Saqqalı saxlamışam da. Yəni xoşum gəlir. Bəlkə vaxtım olmayıb qalxmağa. Yəni bunun niyə komentini kimsə verməlidir mənə? Ya da gəlirsən, arıqlanmışsan, qocalmışsan. Belə sözlər adamın üzünə deməzlər, ayıbdır. Yəni mən canlı yayım açanda belə şeylər oxuyuram, görürəm, deyirəm, amma yəni 7 il də keçib insanlar hardasa biraz dəyişir, bəzi şeylər inkişaf eləyib, amma görürsən düşüncə tərzi inkişaf eləmir qaynaq yerində. Bəzən də bu məni narahat eləyir açığı. Çünki bura gəlib görürsən ki, burada hər bir yerdən gəlib, amma hamı özünü normal insan kimi aparır. Biz bir-birimizin dilini başa düşürədik, bir-birimizi tanıya-tanıya hələ özümüzü bəzi yerə də apara bilmirik. Yəni bu narahat eləyən məsələlərdən biridir. Burada bu problem yoxdur. Heç kim məni tanımır, amma heç kim də mənə artıq əski söz demir. Amma Azərbaycanda bir-birimizi tanıyırıq, hər bir-birimizə təqqir də eləyə bilirik. Bir-birimizə lazım olmayan yerdə lazım olmayan sualları veririk. Bir-birimizə agresiv yanaşırıq. Bir-birimizin evində problem varsa gəlib o problemi işə aparır, nə bilim, nə edir. Burada ancaq belə şeylər yoxdur. Burada hətta evində bir problem varsa işə onu gətirmirsən. O mədəniyyət də var burada. İnsanların burada davranışı mən xoşuma gəlir. Belə, bir sözlə. Biz özümüzlə müqayisə etsək, bizdə hələ bu yoxdur, çox azdır və çox uzun yol yəqin qət eləməliyik ki, bu yerə gəlib çataq. Çünki o sualı verənlər, onu eləyənlər indiki dövrün cavanlarıdır, indiki dövrün nəslidir. Dən sonra yeni nəsil gəlsə, bəlkə bu problemlər olmaz. Onun görə məncə, azərbaycanlılar xaricə gedib o mədəniyyəti yaxşıların Azərbaycana gətirməlidirlər və biz də bir-birimizdən baxıb o mədəniyyəti götürməliyik. Bəlkə kimsə mənlə razılaşmaya bilər, kimsə xətrinə dəyə bilər bunlar. Amma həqiqətən də dediklərim xətrinə dəyiləsi yox, sadəcə bir qardaş kimi, bir yoldaş kimi, məsləhət kimi götürsünüz, məncə yaxşı olur. Və ondan sonra insanlarda burada soyuqluq var. Bəzən olur ki, sənlə danışır, qonşun da sənlə danışır. Bəzən də olur ki, həmin qonşu səhər gəlib, səni görəndə salam vermir. Başa düşmürdüm ki, yəni niyə belə olurdu? Yəni səhər dünənlər mənlə danışmışdı, uca biz qonşuyuq, bir-birimizi tanıdıq. Məsələn, keçəndə mənim yanımdan keçir, salam vermir. Sonra başa düşdüm ki, burada normaldır. Dediyim kimi, insanlar sadəcə səndən göz-gözə gəlib danışa bilər. Nəsə bir mövzu düşər, nəsə səndən soruşub bir dəqiqə, iki dəqiqə söhbət eləyə bilər. Amma o demək deyil ki, o səni yaxınına buraxdı. Çünki gəlmək adamlar dediyim kimi çoxdur və insanlar burada fərqli düşüncəyə malikdir. Bilmirsən qabağındakı kimdir. Onca insanlarla məsafəlisən burada. Bu əslində yaxşı şeydir və əvvəllər bir balaca qəribə gəlmişdi. Bizdə o qədər də məsafəli deyilsən, məsafə saxlayırsan, amma o qədər də yox. Sonradan bu mənə normal gəldi. İndi xoşum gəlir əslində. Hər kəslə birinci görüşdən, yəni sən xaxa, xixi, dost ola bilməzsən, səhər üçün onu toya çağıra bilməzsən, dəvət eləyə bilməzsən heç yerə. Bu dərsində normaldır. Yəni kiminsə kimi gördün, salam, orada da qalır. Amma bizdə elə deyil, gördün, 3 nəfər dostu, 3 dəfə görüşdün, 4-cü gün dəvətnamə göndərirsən, ya 4-cü gün onu belə qəribə zarafatlar eləyirsən, yersiz danışıqlar. Yəni belə, burada belə şey yoxdur. Xoşum gəlir burada, bu tərəfdən. Bir də kofimizi içək. Sizdə kofiz varsa üçün. Starbucks-dan alırdım əvvəl. Sonra olan kofisi artıq xoşuma gəlmirdi. Bir içdən başqa kofi shop da var idi, getdim. Oradan da istədiyim tamı ala bilmirdim. Mən karamel latte xoşlayıram. Ondan sonra başladım YouTube-dan baxmağa, özüm öyrəndim, özüm düzəldim. Görüm ev şəraitində alınır yoxsa yox. Sonra öyrəndim, axırda bir də gördüm. Yeni başlayanlar üçün kofi maşınları satırdılar burada. Ondan aldım. Və o kofi maşını bizə həm istədiyimiz kofi düzəltməyə kömək edir, öyrəndi. Və indi kofi düzəltmək artıq işimin bir hissəsidir evdə, xoşum gəlir.
pul qənaət edirəm, on kofini evdə düzəltməklə. Keçən səfər hesabladım, ildə aldığım kofini hesabladım, maşın pulunu çıxdım və hardasa 1600-1700 dollar kofidən save eləyə bilmişəm, yəni qənaət eləyə bilmişəm pula. Bax belə. Nəsə, bu mövzudan kənarıydı, prosto özüm də kofini içdim, biraz mövzudan kənarlaşdım. Çünki axırıncı da deyənə istəyirəm biraz, özüm də biraz beynimi açım. Sonuncu mövzu, beşinci mövzu, bir-iki mövzunun birləşməsidir. Bu bank sistemidir, shoppingdir, online sistemdir, aldığım mal geri qaytarmaqdır. Bu cür sistemlər burada çox yaxşı qurulub və müştəri xidməti burada bəzən, düzdür, bəzi şirkətlər var, müştəri xidməti çox zəifdir. Amma ümumi götürsən, sənin burada nə bankla bir problemin olur, nə aldığın bir şeylə, nə onlayn aldığın bir şeylə problemin olur, nə də ki, onu qaytarmaqla bir problemin var. Misal üçün, bankdan başlayaq. Bankda hesab açmaq istəsən, getsən, birinci ayaqla girdin bankda, sənə sünəd doldurdun, açsan. İkinciyə ona ehtiyac yoxdur. Kredit götürmək istəsənsə, banka getməyə ehtiyac yoxdur. Hamısı onlayndır, bəzi məlumatların var, onları doldurursan və sənə avtomatik kredit verir. Kreditləri 18 ay faizsiz olur, ondan sonra 20-24%, 25% civarında pul ödəyirsən xərclədiyin məbləğə. Aldığın şeylərə 12 ay faizsiz, 6 ay faizsiz olaraq alıb sonradan pulunu ödəyə bilirsən. Aldığın şeyi çox rahat şəkildə qaytara bilirsən. Misal üçün, kartından kimsə kartını oğranıb, kimsə gedib 5000 dollarlıq bir şey alıbsa, onu həmən banka zəng vurub, ya da zəng vurmadan öz application-dan girib, onu dayandıra bilirsən, pulu geri qaytara bilirsən. Misal üçün, nəsə bir almışsan, 3 ay, 2 ay işlədmişsən, sınırsa, fabrik problemi olursa, fabrikdən gələn texniki bir problem olursa, ya ümumi olaraq, sən heç nə edəmirsən, qalan yerdə nəsə bir malın başına bir iş gəlirsə, çox rahat şəkildə qaytara bilirsən, pulu geri ala bilirsən ya da yenisi ilə əvəz edə bilirlər. Bu da dediyim kimi, bəzi şirkətlərdə dəyişir, bəzi şirkətlərdə günlər dəyişə bilir, şərtlər dəyişə bilir. Amma ümumi olaraq, müştəri xidməti, məmnuniyyəti burada var. Deməzdim, lap yuxarı səviyyədədir, amma elə bir səviyyədədir ki, səni qanı eləyir və narahat da eləmir. İstədiyin şey rahat əldə edə bilirsən. Azərbaycanda yadımdadır mən olanda. Özüm üçün avadanlıq almaq istəyirdim. eBay-dən alırdım və gözləyirdim həftələrlə, 3 həftə, 4 həftə, bəlkə də 1 aydan çox gəlirdi, çatırdı və 3 həftəyə çatanda deyirdim nə tez gəldi. Amma burada 3 gün gedikəndə tracking-ə baxıram ki, niyə 3 günə gəldi də? Yəni burada çatdırma xidmətləri çox yaxşıdır. Amazon bizi pis örgəşdirib. Alırsan, səhər suyun qapındadır. Alırsan, 2 gündən sonra qapındadır. Xoşva gəlmədi, qaytarırsan həmin dəqiqə pul otur hesabı var. Yəni, belə sistemlər burada insanın həyatını təbii ki, rahatlaşdırır. Və bugünkü danışdıqlarımı yekunlaşdırmaq istəyirəm. Dediyim bu şeylər bəlkə ki, məsələn, belə adi gələ bilər. Bəlkə deyə bilər ki, real, buna görə Amerikada yaşanmağa dəyər, dəyməz. O sualı verə bilər. Dediyim kimi, bu şəxsi fikirlərim idi. Mənə xoş olan tərəfləri idi. Və bəzən fikirləşirəm, burdan köçüm gedim, başqa şəhərləri yoxlayım. Ştatları yox. Ümumiyyətlə, Amerikadan köçməyi planlaşdırıram. Əslində, onu da bilmirəm, düz eləyirəm, yoxsa yox. Çünki burada bəzi şeylər məni narahat edir. Onlar bu videoda danışmaq istəmirəm. Bəzi başqa videolarda onları qısa-qısa olaraq demişəm. Məni narahat edən bəzi məsələlər ola bilsin ki, mən vadar elədi ki, mən burdan köçüm. Amma yenə də bilmirəm nə olacaq. Bugünkü fikrim burayla bağlı qarışıqdır. Həm köçmək istəyirəm, həm fikirləşirəm qalım, qalmayım. Yəni, biraz yəqin ki, bunu vaxt görsədəcək. Bu dediklərim mənim şəxsi fikirlərim idi və danışdıqlarım Los Angeles-ə aid idi, Kaliforniya-ya aid idi. Başqa ştatlarda bəlkə başqa cürdür, insanlar bəlkə başqa cürdür.
Hava şəraiti 100% başqadırdı. Və dediyim kimi, danışdıqlarım Kaliforniya, Los Angeles-a aid idi və bəzi dediklərim işlərdə sən təbii ki, ən azından bir dili bilməlisən, sənədlərin qaydasında olmalıdır ki, burada iş qura biləsən, işləyə biləsən, pulun olmalıdır ki, burada yaşaya biləsən. Bilirsiniz ki, Kaliforniya ən bahalı ştatlardan biridir və dünyada ən bahalı yerlərdən biri sayılır və ən yuxarı maaş da buradadır, $16.50 saatına pul verirlər. Amma yenə də xərclər yuxarıdır. Ailədə bir nəfər işləməklə bu xərcləri ödəmək biraz çətindir. O haqda video çəkmişəm. Girib yuxarıdan o videoya baxa bilərsən. Düzdür, o video çoxlarına narahat elədi, çoxlarının xoşuna gəlmədi orada danışdıqlarım. Amma dediyim kimi, orada mən ümumi statistikaya nəzərən danışırdım. Buradakı qiymətləri ortaya qoyaraq danışırdım. Öz fikrim deyil və danışdıqlarım hamısı rəqəmlərdir, vurma hesablama toplama. Onlar da yəqin çox asan şəkildə siz Google-da da tapa bilərsiniz. Dediklərimlə razılaşmaya bilərsiniz həmin o videoda, amma onu dəyişdirə bilməzsiniz, reallığı dəyişdirə bilməzsiniz. Belə deyim. Amma bu videoda təbii ki, öz fikirlərim idi. Kimsə razılaşa bilər, kimsə razılaşmaya bilər. O, təbii ki, sizin şəxsi fikirlərinizdir. Sonda onu da demək istəyirəm ki, burada şəxsi fikrə hörmət var. Görülən işə hörmət, qoyulan iş, əziyyətin nəticəsi burada görmək olur. Bunu özümdən bilirəm, bunu özümdən görürəm. Düzdür, problemlər həmişə sənlə olacaq. Hər işin, hər dövrün, hər anın öz problemi çıxır və bundan qaçmaq olmur. İstəyir Azərbaycanda, istəyir burada, istəyir varlı ol, istəyir kasıb ol, istəyir həyatımda hər şey yaxşı geçsin, problem hər yerdə gəlir səni tapır. Nədəsə, amma nədəsə onun həlli yolda olur. Və bugünkü mənim, tutaq ki, bugünkü buradakı həyatım da elədir. Bir gün yaxşı olur, bir gün pis olur. Bir gün varlı yaşayıram, bir gün kasıb yaşayıram, bir gün normal yaşayıram. Bir gün orta yaşayıram, bir gün kasıb yaşayıram. Bir gün iş olur, bir gün iş olmur. Özüm freelancerəm, yoldaşım da həmsinin. Və bizdə biraz gəlir stabil deyil. Və bəzi məqamlarda bu bizi narahat eləyir, bəzi məqamlarda isə rahatçılıq verir. Çünki evdən işləyirik, 9-6 işə gedmirik, propqalarda saatlarla vaxtımız keçmir, istədiyimiz kimi həyat tərzimizi yaşayırıq. Düzdür, bəzi maddi problemlər olur, ondan qaçmaq olmur, çünki freelancerıq, hər dəfə stabil gəlir olmur, xərclərimiz də yuxarıdır. Amma yenə də narazı deyiləm, hər şey normaldır, yaxşıdır. Bəzən sual verirlər, bəs pisdirsə niyə orada yaşayırsan? Mən heç vaxt buranı pis istəmirəm, heç vaxt bura haqqında pis danışmıram. Mən sadəcə bura yeni gələnlərin nə ilə üzləşə biləcəyini danışıram, öz başıma gələn problemləri danışıram və bu Amerikanı pisləmək kimi görünür yəqin ki, izləyicilərin çoxlarına və ya bəzilərinə bilmirəm. Amma getdikcə çoxluq təşkil edirlər və bu da mənə narahat edir ki, dostum, mən öz haqqımda danışdım, sən niyə narahat oldun? Ya sən bura gəlirdinsə, mən nəsə dedim, ondan dayandınsa, bu necə qərarsızlıqdır? Sən tanımadığın bir adamı YouTube-da ya Instagram-da görürsən, o iki tənə kəlmə söz deyir və sən tez fikri dəyişsən, yəni bu da sən biləcəyin işdir, bilmirəm, niyə kimsə danışığı sən həvəsdən salır. Çox şey məndən soruşurlar, amma hər şeyin cavabı məndə deyil. Bunu bir də demək istəyirəm, təkrarçılıq da olsa, bunu elə bir hər dəfə deməliyəm ki, İnsanlar bunu başa düşsün. YouTube kanalımda danışdıqlarım öz həyatım haqqındadır, özüm haqqındadır. Çəkdiyim vloglar öz ailəmləndir, öz gəzdiyim yerlərdir. Danışdığım məsələlər ilk dəfə bura gəldiyim problemlər haqqındadır və sənin bura gəlib görə biləcəyin problemlər haqqındadır. Mən Amerikan heç yerdə pis demirəm, heç vaxt demirəm bura gəl ya gəlmə. İnsanların mənim haqqımda fikri olmasın ki, Royal İsmailov Amerikanı pislədi. O, Amerikanı dağıtdı, Amerika dağılır. Ya sənə orada kim dedir, sənə kim öyrədir bunları danışasam. Belə kommentləri mən görmək istəmirəm. Mən negativ eləyir, pozitiv eləmir. Və biləndə ki, bunu Azərbaycanda oturan sənə həm vətənlün, sənə həm yerlün sənsin bunu yazır. Təbii ki, bu adamı daha da pis eləyir. Çünki mənim belə bir iddiam yoxdur və mənim ünvanıma gələn belə mesajları da nə görmək istəyirəm, nə o adamlarla əlaqədə olmaq istəyirəm. Sadəcə blok edirəm gedir
Bu da ən yaxşı yoldur. Bəzən paylaşıram düzdür Instagram kanalımda ki, sadəcə görün ki, necə adamlar var, necə fikirli insanlar var. Bunu sadə sizə görsətmək üçün paylaşıram. Amma onu paylaşmazdan əvvəl artıq onu blok eləmiş oluram. Belə bunu da demiş oldum. Dostlar, çox sağ olun izlədiyinizə görə. Çox vaxt demirəm videonu paylaşın kimlərləsə, amma bu videonu paylaşa bilərsiniz. Kim dostlarınızla, ətrafınızla, bəlkə kimsə Kaliforniya, Los Angeles-ə gəlmək istəyir. Bu video bəlkə ona kömək oldu. Belə, hələlik növbəti videolarda görüşənə qədər. Sağ olun.